Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə bir rulet hazırlayırıq. Nahara və ya gün ortaya fərq etməz. Bunun üçün bizə nə lazım olacaq? Masada gördüyünüz ərzaqlar. Əlbəttə, burada kartof var, yumurta var, pomidor, limon var, bol göyərti var. Əgər ispanaqdan istifadə etsəniz, limon lazım ola bilər. Turşaydan istifadə eləsəniz isə limon lazım olmayacaq. Pendir, bu ya qalan pendiri ola bilər, ya da ki, rasiya pendiri ola bilər. Toyğun döşatı, duz, istiot, sarı kök, muskat rəndəsi, bir diş sarımsaq var, ürəyiniz istəyirsə sarımsaq da vura bilərsiniz və ya göy sarımsaq vaxtıdırsa göy sarımsaqdan da istifadə edə bilərsiniz. Baxın, bu qədər. İndi ürəyiniz nə istəyir? Burada dəyişə bilərsiniz. İstərsəz toyuq ətinin əvəzinə göbələkdən və baş soğandan istifadə edə bilərsiniz. Pendirin əvəzinə kəsmik də qoymaq olar. Yəni ki, o sizin istəyinizə bağlıdır. Mən isə sizə ancaq bu ideyanı verirəm. Kartofu nazi-nazi doğrayıram. Belə laf 1 mm qalınlığında, çips kimi. Kağızın üzərinə pendirdən biraz rəndələdim. Pendiri çox rəndələsəniz daha yaxşı olar. Və kartofları düzürəm. Kartofları tamam düzəndən sonra üzərinə bir azacıq yağ vuracağım ki, onlar yaxşı qızara bilsinlər, bişə bilsinlər və həmçin də üstündən yenə də pendir rəndəsi səpəcəyəm. Çox yox. Pendir rəndəsi burada elə bil ki, yapışdırıcı rolu oynayır. Daha sonra pendiri ətlə bir yerdə tam içliyin içində görəcəksiniz. Və qəşəcə qoyuruq bunu sobaya. 180 dərəcəyə sobaya qoyun. O vaxta qədər ki, göyərtinizi doğrayırsınız. Göyərtilərdən də görürsünüz, göy soğan, nanə, keşniş süd istəyirsinizsə keşniş süd. Yəni, küküyə nə istifadə edirik? Baxın, o göylərdən istifadə eləmək olar. Bir də ki, mən burada turşaydan istifadə edirəm. İndi yaz fəslidir. Turşəngin həm bol vaxtıdır, həm də ki, onun ən çox vitamin C tərkiblidir indi. Ona görə ondan istifadə edirəm. Nanə də qatıram ki, sarımsaq qoysanız, onun iyi çox gəlməsin. Baxın, yoxlayırsınız. Kartoflar artıq pişib və kağızdan ayrılır. Altına da baxırıq, pişib, belə də pişib. Bəs salam. Ən çətini bu idi. İndi kükünü qəşəcə qarışdırırıq yumurtayla. Yumurtanı çox etməyin. Gördünüz, 2 yumurta var idi, amma göyərti çox idi. Onu niyə görə elə eləyirik? Elə eləyirik ki, axıb qıraqlara tökülməsin. Ortasına görürsüz qoyuram və bir azacıq bunu yayacağım o yan bu yana. Bu arada toyuqları da doğrayıb qoymaq lazımdır. Sobanın üstünə bir azacıq pişsin. Və indi bunu qoyuruq sobaya. Haradasa bir 5, 6, 7 dəqiqə belə keçdi. Toyuqlarımız da pişdi, onları da diddik və həmin kükünün üstünə düzürük. Qəşəcə düzəndən sonra üstünə duzunu, istiotunu, sarı kökünü səpələyirik və qalan pendirimizi rəndədən keçirtmişdik. O pendiri də toyuq ətinin üstündən səpirik. Bəs salam, işimiz bundan ibarət idi. Daha pişirmək lazım deyil. Kükü də pişib, kartof da pişib. Toyuq da ayrıca pişib. Onu qəşəcə yumurlayırıq. Biraz isti-isti eləmək lazımdır bunu. Ona görə çalışın ki, soyutmayın. Soyudan da düzdür, kağızdan yaxşı aralanacaq. Amma ki, daha sonra o elə bil ki, yapışmır bir-birinə yaxşı. Ruletiniz açıla bilər. Və ona görə, baxın, mənim əlimi yandıra-yandıra büktüm. İndi qırav ocağını qaydaya salaq və boşqabımızın içinə götürək. Gördüyünüz kimi belə bir
ruletimizi aldı. Görünüşü yaxşıdır. Yalan deməyəcəm, birinci dəfə hazırlayıram. Özü də ki, mənim göyərti yeməyən nəvəm gələcək. Görək bunun aqibəti necə olacaq. Videonun o hissəyə can hazırlamışdım. Onlar gələndə isə artıq yemək vaxtı idi. Kəsdim və qoydum uşağın qabağına bir dilim. Bir dilimdən qurtarmadı. İnşallah indi daha həmişə göyərtidən belə istifadə edəcəm ki, mənim nəvələrim doyunca göyərti yesin. Sizə də məsləhətim budur. Videonu paylaşın. Rəylərinizi yazmağa vaxtınız olmasa da like edin və abunə olmayanlar abunə olsun. Sizin vaxtınızı çox almaz. Mənim isə könlüm şad olar. Süfrəniz dolu, eviniz ruzu bərəkətli olsun, canınız da sağlam olsun. Xudahafiz, görüşənə qədər.